Xızı rayon polis şöbəsində əməkdaşların keçirdikləri əməliyyat tədbirləri nəticəsində rayonun Bəy Əhməd Yurd kənd sakini 28 yaşlı Famil Baxışov tərəfindən xüsusi aqrotexniki qaydada qulluq edilərək yetişdirilən narkotik xassəli çətəni bitkiləri aşkarlanıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, polis əməkdaşları tərəfindən həmin əraziyə keçirilən baxış zamanı oradan yaş çəkisi 34 kiloqram təşkil edən 51 ədəd çətənə kolu aşkar olunub. Götürülmüş maddi sübutlar bioloji ekspertizaya təqdim edilib. Toxum əldə eləmişdim, çətənə toxumu. Apardım kəndin bir qırağında, attım bir yerə ki, çıxsın. 51 dənə toxum idi. Hamısını attım ki, düzəlsin, böyüsün. Yəni çəkməyimə görə də çəkəniyəm. Sevda Cəfərova, İlxan Yusifli, Nail Babayev, Azərtac, Xızı.